Hikmət Ziya, Qarabağda. Qarabağ təbiətin sərvətidir, varıdır. Azərbaycan yurdumun solmayan gülzarıdır. Hüsnü yaşıl bağları, vüqarı dağlarıdır. Başqa ətirlə açır qönçələr Qarabağda. Min ilin yorğunu da dincələr Qarabağda. Dağlarının başında Şuşa zümrüd tacıdır. Bərdə, Ağdam, Füzuli daim qardaş bacıdır. Qəlbim bu xoş yerlərin həmişə möhtacıdır. Hər daşını görənlər dirçələr Qarabağda. Min ilin yorğunu da dincələr Qarabağda. Köksündə hər qayası tarixləşib tunc olan. Yenilməz abidəmdir yerdən göyə ucalan. Yaşı yüzü ötsə də yoxdur burada qocalan. İnsan ömrü çətin ki köçeylər Qarabağda. Min ilin yorğunu da dincələr Qarabağda. Neçə səslər yetirib bu yerlərin havası. Doymursan dinləməkdən neçə təzə avazı. Qulaqdan getmir bu an xoş musiqi sədası. Bülbül tək ötür hətta sərçələr Qarabağda. Min ilin yorğunu da dincələr Qarabağda. Burada hər kəs qonağa hörmətini bol eylər. Şirin sözü, ləhcəsi ürəklərə yol eylər. Dünya gözəllərini qaməti ilə lal eylər, beli üzükdən keçən incələr Qarabağda. Min ilin yorğunu da dincələr Qarabağda. Bu yerdə Vaqifimin müqəddəs türbəsi var. Natavanın, Zakirin pozulmayan izi var. Üzeyrin nəfəsi, bülbülümün səsi var. Cabbar, Xan, Rəşid, Səid, Zülfü zəngüləsi var. Yetişibdir gör neçə incilər Qarabağda, min ilin yorğunu da dincələr Qarabağda. Ulu babalarımın min-min illik oylağı, doğmalardan doğmadır hər aranı, yaylağı, saflıq çeşmələridir turşsu, isa bulağı, havası qocanı da gənc edər Qarabağda, min ilin yorğunu da dincələr Qarabağda. Gözlərinə ağ gələr bu yerdən payumanın, yolunda qurban verər hər bir övladı canın, döyünən ürəyidir doğma Azərbaycanın, gündüzlər Qarabağda, gecələr Qarabağda, min ilin yorğunu da dincələr Qarabağda.